Məktəbə qədər təhsil müəssisələrində biz körpələr evi, uşaq bağçaları, əqli və fiziki cəhətdən qüsurlu uşaqlar üçün fəaliyyət göstərən təhsil müəssisələri kimi ayıra bilərik. Bu ixtisasdan, yəni məktəbə qədər təlim və tərbiyə ixtisasından məzun olan kadrlarda bu saydığımız müəssisələrdə işləyə bilərlər. Bununla yanaşı, həm də bu ixtisasdan məzun olan məzunlarımız öz şəxsi təşəbbüskarlıqları ilə məktəbə qədər təhsil müəssisəsi açaraq buranın həm rəhbəri ola bilər və burada fəaliyyət göstərə bilərlər. Bu isə bu ixtisası bir çox pedaqoji sahədə olan ixtisaslardan ayırır və ona böyük bir üstünlük gətirir.